Təsəvvür et ki, bir səhər oyanırsan, amma sən özün deyilsən. Sən balacasan, çox balaca. Sən bir qarışqasan. İlk işin körpələri yedizdirməkdir. Onlar acdırlar. Sən ehtiyatla yemək daşıyırsan. Sonra yürüşə çıxırsan. Otlar meşə kimi görünür. Kiçik bir qırıntı dağ kimi hiss olunur. Birdən təhlükə. Başqa bir koloniya hücum edir. Sən döyüşürsən, evini qoruyursan. Amma sən heç vaxt tək döyüşmürsən. Birlikdə siz məğlub edilməzsiz. Günün sonunda evə qayıdırsan, yorğun amma qürurlu. Eynilə bir qarışqa kimi. Qalx, çalış, sevdiklərini qoru. Imagine you wake up one morning, but you are not yourself. You are small, very small. You are an ant. Your first job is feeding the babies. They are hungry. You carry food carefully. Then you march. The grass looks like a forest. A tiny crumb feels like a mountain. Suddenly, danger. Another colony is attacking. You fight. You protect your home. But you never fight alone. Together, you are unstoppable. At the end of the day, you return home, tired but proud. Just like an ant, show up, work hard, protect what you love.